Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Astar Show bu həftə də yenə öz işinə başladı və bu həftə də müzakirə edəcəyimiz bir çox xəbərlər var. Bəli, bu həftədə Showbizdə baş verənlərin astarını müzakirə edəcəyik. Namiq Qaraçuxurlu həbs edildi. Bu xəbər doğrudur yoxsa yanlışdır? Hələ bu haqda xəbəriniz olacaq. Qalmaqallı Eurovision məsələsi var. Bilirsiniz ki, ötən il Azərbaycan iştirakı orada müəyyən qalmaqallar yaratmışdı. Daha doğrusu iştirakçıları qalmaqal yaratmışdır. Bu il isə Azərbaycan orada kim təmsil edəcək? Bu haqda xəbərimiz var. Aysel Əlizadənin geyimi müzakirələr yaratdı. Söhbət hansı geyimdən gedir? Birazdan onu da görəcəksiniz. Və geyimdən söhbət düşmüşkən Tünzalə Ağayevanın da geyim məsələləri, ümumiyyətlə Tünzalə Ağayevanın stili bu aralar müzakirə olunur. Ruhəngiz Allahverdiyevanın isə evində oğurluq olduğunu, qızıllarını deyəsən oğurluyublar. Hər halda bu doğrudur yoxsa yanlışdır? Bu haqda da biraz xəbərlərimiz olacaq. Bu qədər Elvin anonslarımız, başlayaq Namiq Qaraçuxurludan. Başlayaq. Namiq Qaraçuxurlunun həbs olunması xəbəri sürətlə mediada yayıldı və bu barədə Namiq Qaraçuxurlu özü sosial şəbəkə hesabında paylaşım edib və deyib: "Yayılmış bu məlumat fake-dir. Nə məqsədlə edilibsə anlamadım, lakin tərkibində dərəduzluq, şərəfsizlik olduğu məlumdur. Aldanmayın." Namiq Qaraçuxurlunun belə deyib, bənzəri olan bir fotonu paylaşıblar, nə hər kimdirsə bilmirəm. Və Namiq Qaraçuxurlu sevənləri üzmüşdü bu xəbər. Evi mən üzr istəyirəm, o kimi xəbərləri əslində ümumiyyətlə bildim hansı şəkildən gedir söhbət, postdan gedir. İzləyicilərimiz də indi hal-hazırda izləyir. Bəli, mən o postu başqa adamların da şəklini görmüşəm orada, müğənnilərin yox, ümumiyyətlə başqa iş adamlarının da şəkillərini görmüşəm. Hətta bir neçə nəfər var idi ki, onların şəklini görəndə biraz belə təəccüblənmişdim, yazılmışdı ki, kameraların açıq olduğundan xəbəri yox idi. Kimdirsə... baxdım ki, kimdirsə belə deyək də, şovbiznesə qara yaxmaqla məşğuldur, şovbiznes nümayəndələrinin. Amma girdim, özümlə baxdım, baxdım ki, yəni o şəkil paylaşılan səhifə belə əsaslı səhifədir. Ümumiyyətlə, müğənnilərə bu kimi qara yaxma kampaniyaları çox tez-tez olur. Səncə nədən olur? Müğənnilər daha çox göz önündədir bir deyə, yoxsa onlara... Bəli, həm göz önündədir, həm bir sevən varsa, beş sevməyən var. Bu da onu, yəni həmin adamları sevməyənlərin bir növ, mən qruplaşması deyim, bir qara yaxması deyim. Məncə sevməyənlər məsələsi deyil, Elvin. Bu, gözəl salmaqda yəni. Ya da ki, mən belə yanaşıram ki, ya da ki, nəyinsə reklam etməyin, ən asan yolu müğənnilərlə etməkdir. Hə də məsəl üçün, İraq məndən, məsələn, mən kimisə qara xəbərini paylaşıram, bilirəm ki, insanlara bu maraqlı gələcək. Ona görə də bir növ özümü reklam etmiş kimi oluram. Yəqin ki, o da kimdirsə, hər kimdirsə, Namiq Qaraçuxurlu demişkən, o vicdansız insan kimdirsə, bax, o da yəqin belə düşünüb. Mən bilirəm ki, sən də səhifə işlədirsən, böyük bir səhifə işlədirsən, bəs olur mu ki, sən də hansısa bir xəbəri paylaşırsan, amma doğruluğuna haradasa şübhən var? Yox, mən ümumiyyətlə rəsmə olmayan heç bir şey paylaşmıram və məsəl üçün, bir də görürsən, digər sosial şəbəkələrdə səhifələr falan, hamı paylaşdığı bir şey paylaşmıram. Dəqiqləşdirəndən sonra, əgər bunu özüm rəsmi olaraq dəqiqləşdirmişəmsə və rəsmi məlumat varsa, yəni insanlara təqdim edirəm, amma belə yox. Bugün o, üzr istəyirəm, dırnaq arası jurnalistlərin, yəni hansı ki, İnstagramda böyük səhifə açırlar və adlarına jurnalist qoyurlar. Jurnalistkanın jısından xəbərləri yoxdur. Bəs onların ümumiyyətlə bugün paylaşdığı xəbərlər sən nədir işte qayn edir, səncə? Bir sən ilgin var, şov sahəsində yazarlar var, digər sahələrdə. İndi mən daha çox şov sahəsində yazar olduğum üçün yəni dəqiqliyə önəm verirəm, düzgünlüyə önəm verirəm və şov sahəsində də çox jurnalistlərimiz var ki, hörmətlə yanaşıram. Amma lazımdır ki, düzgün məlumatları, yəni məlumatları dəqiqləşdirib insanlara təqdim edək. Çünki həmin o insanların da yaxınları var, doğmaları var, onlar da pis ola bilər. Əlbəttə ki, bunları düşünmək lazımdır. Amma bir şey mən deyim ki, subyektiv fikrimdir. Bugün İnstagramda böyük səhifələr işlədən və o kimi xəbərlər paylaşanların 90% hamısını demirəm təbii ki, peşəkar jurnalist deyirlər və çox təəssüf ki, adamlar ancaq şəxsi maraqlarına xidmət edirlər. Nə var, gedib filan restoranda yemək yiyiblər, onlardan şok alınıb deyə, hesab alınıb deyə. Yəni həmin restorana qara yaxmaqdan tutmuş, nə bilmiş ki, məsələn, şəxsən şər atmağa qədər var. Eurovision məsələsi var. Eurovision 2024-də Azərbaycanlı yarışma. Əslində başı qalmaqalı yarışma deyil, sadəcə bizdən orada iştirak edənlərin bəzən başı qalmaqalı olur. Yox, ümumiyyətlə, dünyada Eurovision biraz artıq musiqi yarışması olmağından çıxıb, biraz siyasi yarışmaya çevrilib. Bu məsələdə Türkiyə misal üçün imtina edib. Artıq 5 il, 6 ildir ki, Türkiyə Eurovision-da iştirak edən. Çünki hər bir halda ölkənin mədəniyyəti tanınır da dünyada, yəni bu bir növ mədəniyyətin tanınması üçün bir vasitə deyim, bir yolda deyim. Müğənni Rilay Hüseynzadə Avroviziya 2024-də Azərbaycanı təmsil etmək istəyir. Bunun üçün sənətçi rəsmi məktubla hətta müraciət edib. Bu haqda şairə Zəhra Bədəlbəyli məlumat yayıb.
O deyib ki, cəsarət etməyə qərar verdiyimiz il gəldi. Rilaya Avroviziya 2024-də iştirak etmək üçün ərizə verib. İnanıram ki, o öz ölkəsinin layiqli təmsilçisi olacaq. O 10 ildən artıq təcrübəyə malikdir. Öz üzərində yorulmadan işləyir. Görünüşü və təcrübəsi bu çətin yarışa qatılmaq imkanı verir. Mənim ideyam əsasında istedadlı vokalçı və bəstəkar Efim Zavalni ilə mahnı yazdıq. O musiqi və aranjman müəllifi, söz və ideya müəllifi isə mənəm. Həddindən artıq təvəzzükarlıq olmadan deyəcəm ki, mahnı hitə çevriləcək. Time to get up, yəni qalxmaq vaxtıdır tərcüməsi belədir adlı mahnı. Mənim ideyam oldu. Bilirsiniz ki, həmişə dərin mövzulara toxunuram. Sizdən uğurlar və dualar gözləyirik deyə Zəhra Bədəlbəyli açıqlamasında bildirib. Mən deyim, hətta bunu da deyim. Rilaya Avroviziya 2013 milli seçim mərhələsinin finalçısıdır. Böyük səhnə şousunun birinci mövsümünün yarım finalçısı olub. Ümumiyyətlə, mən bir şey deyim. Bu Avroviziyayla bağlı bir fikir bildirmək istəyirəm. Bu xanımı tanıyırsan mı ümumiyyətlə? Yox. Mən də tanımıram. Ümumiyyətlə, sanki Eurovision seçimləri və Eurovision-a qatılan insanlar... Azərbaycanda mən bir növ bu Eurovision-ı, bilirsiniz necə görürəm, Azərbaycan üçün. Sən bitir, mən danışırım, çünki mən Eurovision təşkilat komitəsində işləmişəm. Sanki elə bil, yıldız yarışmasıdır. Çünki hər tanınmayan müğənni gedir Eurovision-a, düzdür. Layiqincə təmsil edir o sözü. Mən bir şey deyim. Mən bir şey deyim. Bir iki ifaçı var ki, Azərbaycanda yeterə qədər tanınırdı. Eurovision-da həmçinin bizi təmsil edir. Bir Safura, bir də Samir Cavazadə. Digər ondan sonra olan bir çox müğənnilər, hətta deyərdim ondan sonraki müğənnilər hamısı heç birini tanımamışıq. Məsələ burasındadır ki, əslində o hətta qalib olan önəmli də deyildi ki, əslində tanınmaq. Müğənniləri belə tanımamışıq. Əslində bizdə tanınmaqlar önəmli deyil. Mən sənə bir şey deyim. Onlara trampolin olur da Eurovision. Razıyam. İki məsələyə toxunacağam. Birincisi Zəhra Bədəlbəyli məsələsində şəxsi də tanıyıram Zəhra Bədəlbəyli. Zəhra Bədəlbəylinin işinə çox güvənirəm. Niyə? Çünki Azərbaycan Eurovision-da ilk iştirak etdiyi Day After Day mahnısının söz müəllifi Zəhra Bədəlbəyli idi. Musiqisi Gövhər Həsənzadə idi. Və Zəhra Bədəlbəylinin o məsələdə çox yaxşı təcrübəsi var. Əminəm ki, uzun ildən sonra, ondan sonra demək olar ki, heç bir mahnımızın Eurovision-dakı mahnımızın sözlərini Zəhra Bədəlbəyli işləmədi. İndi bilmirəm də, həmin bu xanım seçiləcək mi, seçilməyəcək mi, müraciətə nəzərə alınacaq mı, alınmayacaq mı? Amma mahnıda gördüyün kimi, bax, Zəhra Bədəlbəyli də özü də deyir ki, yəni çox dərin mövzuları toxunuram. Time to get up, yəni qalxmaq vaxtıdır. Oyanmaq vaxtıdır. Mən sizə bir şey deməyəm. Bu da bir dəyərli mövzudur. Bax, bizdə dünyaya çıxara biləcəyimiz tanımışlar arasında, dünyaya çıxara biləcəyimiz potensiallı ifaçılarımız demək olar ki, yoxdur. Demək olar ki, demirəm, ümumiyyətdən yoxdur. Demək olar ki, yoxdur. Kim var? Tanımışlardan biz kimi göndərə bilərik? Qurban olun. Bir ara deyirdi ki, Cavanşir Məmmədovdan Firuzə İbadova deyirdi ki, Eurovision-da biz təmsil edə bilərik Azərbaycanı. Yaxşı bir ağıl var məntiq. Cavanşir Məmmədov. Yəni bu dərəcədə yoxdur. Azərbaycanda yetərə qədər özünü təmsil etsin, ondan sonra Eurovision-da təmsil edir. Əslində sevindirici haldır ki, bugün tanınmışlarımızın Eurovision-a getməməyi. Sən Allah, oturun burada, nə aybımız var, öz aramızda, özümüz həll edirik. Hətta Maral Tarqız da bir ara istəyirdi Eurovision-da. O birinci olardı. Bu arada deyim ki, Eurovision bilirsiniz ki, İsveçrədə keçiriləcək. Ötən il Ukraynanın adından Loren təmsil etmişdi Ukraynanı. Mən Loreni də şəxsi tanıyıram, çünki 2012-ci ildə mən Eurovision Təşkilat Komitəsində çalışdığım dönəmlərdə Loren Azərbaycanda bilirsiniz ki, birinci yerə çıxmışdı və yəni onların ümumiyyətlə yanaşması Azərbaycana, bütün ifaçların yanaşması çox yaxşı idi, bircə narazı qalan Loren olmuşdu, təəssüf ki, amma Azərbaycan doğrudan da bugünə qədər Eurovision belə deyək, təşkilatçılığı baxımından lider ölkələrdən biri idi. Çünki çox məsuliyyətli yanaşır. Çox, ümumiyyətlə, bizdə beynəlxalq tədbirləri çox məsuliyyətli yanaşırlar. Geyim məsələsi. Əlizadənin bu həftə geyimi çox tənqid olundu, müzakirə olundu. Mən düşünürəm ki... Baxdın geyimə? Baxdım geyimə. Mən düşünürəm ki, Nasir Əlizadə öz təyinə çatdı. Çünki ondan danışdılar. Və sən düşünürsən ki, Aysel bunu danışılmaq üçün xəbəri insanlara çatdırım, ondan sonra öz fikrimi bildirəcəyim. Müğənnə Aysel Ərzadə cins şalvarını tənqid edənlərə cavab verib. İfacı bu barədə sosial media hesabında yazıb. Belə ki, Aysel'in məşhur brendlərindən birinə məxsus olan şalvarında alt paltarına oxşayan detal yer alıb. İzləyicilər isə Aysel'i alt paltarını nümayiş etdirməkdə ittiham ediblər. Buna cavab olaraq isə müğənnə belə bir cavab verib. Bu cins şalvar modelidir. Artıq bezdim deyə yazıram. Bu tərk cins şalvar modelləri çoxdur. Deyim ki, sabah bunlardan başqasını əyində görəndə də boş-boş danışmayın. Araşdırın, sonra tərbiyəli danışmağa cəhd edin. Dəhşətsiniz. Biriniz də yazmışsınız ki, xeyirli olsun. Hər nə qədər Aysel'in şalvarının xeyirli olmağı insanlara maraqlı ya yox.
Anlayıram nə dərdin, çünki o mədəniyyət yoxdur. Yaxşı fikir bildirmək, müsbət yanaşma yoxdur. Bu boş-boş yazanların fikri olacaq ki, onlarınki yalnız fəsadlıq tərbiyəsizin tərbiyə haqqında müzakirəsidir. Xoşunuza gəlmir, tərbiyəli ol, izləməm. Açıqlama verdim ki, biləsiniz, bilmirsiniz də öyrənməyə cəhd edin deyə. Niyə bu qədər Asir ciddi alır ki bu məsələni? Yox, mən... Yəni ciddiyə alınacaq bir məsələ deyildi məncə. Mən deyərdim ki, niyə insanlar bu qədər ciddiyə alıb? Bu bir ikinci məsələ, bir sənə yadıma düşdü. Vasil Məhərəmlinin o Stefano Ricci söhbəti yadıma düşdü. Yadıma gəlir o məsələ. Bir nəfər Vasil Məhərəmlinin kəmərinə yazmışdı bir şey. Kəmərinə bağlı çox şeylər yazmışdı, Gucci falan. Vasil Məhərəmli çox maraqlı bir cavab vermişdi ona. Mən nə demək istəyirəm? Asir Ərzadənin yəni bir tək ifasını belə deyil. Daha çox, o da onun ifası deyil əslində. Öz mahnısı deyil. O mahnı eləmək, Türkiyədə də məşhur o mahnı. Öz mahnısı deyil. Əslində daha çox Türkiyədə məşhurdu o mahnı. Şansı gətirdi. Nə bilim, valla mən bilsən, Asir Ərzadəni ümumiyyətcə düşünürəm ki, şov biznesə, bu şov camiasına o qədər də maraqlı bir tema deyil, mən belə düşünürəm. Bilməm, maraqlıdır səncə? Əslində şov biznesdə Aysel Əlizadə sadəcə özündən danışdırmağı bacarır. Nəyi bacarır? Yox, ümumiyyətlə, bugünlər məyər Aysel Əlizadədən kimsə yazırsa, nə haqqında olur olsun yazırlarsa, deməli, hələ də özündən danışdırmağı bacarır. Amma sənət baxımından demək olar ki, heç bir xəbərdən rast gəlməmişəm. Ya yazılmayıb, ya da ki, rast gəlməmişəm. Mən amma düşünürəm ki, mən bunu yenə deyirəm, bir aparıcı kimi demirəm, bir vətəndaş mövqeyi kimi demirəm ki, yəni mənim üçün Aysel Əlizadə sənəti, Aysel Əlizadə nə bilim, ifaları maraq kəsb eləməyim. Çünki bəlkə müğənninin özünün də tənbəlliyi ola bilər, bəlkə nə bilim, hər nədirsə, axır ki, yəni maraqlı deyil mənim yəni, üçün. Maraqlı, yəni, maraqlı bir məsələ deyim sənə, məhsuldar deyil məncə. Və belə desək, məncə ona görə də, yəni məhsuldar olmadığı üçün mənim necə marağımı çəkə bilər bu üçün? Son Aysel Əlizadənin ümumiyyətlə hansı mahnısı? Nə mahnı oxuyub? Yəni, hitə çevriləcək demək olar ki, mahnısı yoxdur. Mən sizə bir şey deyim, yəni 90-ların ifaçıları var ki, 90 və 2000-lərin əvvəlləri ifaçıları var ki, bugün daha çox məhsuldar çalışırlar. Əslində başqa cür olmalı idi. Yəni gənclər daha çox məhsullar olmalıdır, amma demək olar ki, bizim bugünkü ifaçılarımız heç biri yeni heç nə buraxmırlar. Yenə də biz hələ də Röyə qulaq asırıq, Aygünə qulaq asırıq. Başları qarışıb, bəzi gənc ifaçıların başları qarışıb 50-70-100 manat arası şov proqramları. Yox, 40-a da var. Elə bil 10 manat onu çağırana verirlər. Tinzali Ağayevanın geyimi. Bu həftə ümumiyyətlə şov ailəmində geyimlər daha çox müzakirə olunur. Mən amma deyərdim ki, xalq qarşısı Tinzali Ağayeva son vaxtlar yalnız və yalnız geyimlərlə müzakirə olunur. Əslində Tinzali Ağayeva elə sənətə gələndən geyimlə müzakirə olunurdu da. Yəni tək, belə deyək də, tək indi yox. Məsələn, son bir neçə ay götürsək, yəni Tinzali xanımın ifasında yeni bir ifa falan eşitməmişəm. Sənəti falan, onu bir söz deyəmərəm təbii ki. Amma son vaxtlar sanki bir mövqe seçib Tüzayla xanım. Çox sakitdir, nə danışır, nə açıqlama verir, heç bir şey. Sadəcə geyinib çıxır. Ancaq paylaşım edir, səhnəyə çıxır və özündən asılı olmadan bəlkə də olaraqdan da hər kəs müzakirə edir. Mən sənə bir şey deyim, Evin, bilirsən nəyə bənzədirəm bunu? Elə bil, bugünə qədər Tünzali Ağayevanı belə kimsə çox qapalı saxlayırdı. Birdən-birə bu aralara Tünzali xanım belə geyimində dəyişiklədi, imicində dəyişiklik elədi. Yəni, birdən-birə bu aralar bir şey sanki özündən danışdırtmağa başladı, mən elə gəlir. Elgün, bir şey də var da. Düzdür, geyiminə görə bir çox insanlar sosial şəbəkələrdə tənqid elədi, tənqidlər yazdı, amma mən düşünürəm ki, Tünzəli xanımdan da qat-qat açıq-saçıq gelən müğənnilər var. Sadəcə o, niyə bir o biraz gözə batır? Mən sənə niyəsini deyim. Həm də ki, onu deyim sənə ki, bilsən səhnə, show biznes, belə deyək də, əxlaq ölçüsü deyil də. Yəni, məktəb deyil, xüsusi bir orada bir geyim forması yoxdur ki, müxəni ancaq belə geyinməlidir. Yəni, Elvin, seçilməlidir də. Bilirsən niyə? Yəni, o qədər də böyük ödüləsi, vağ ödüləsi bir şey yox. Vağ olunmasa da niyə? Deyim sənə niyə? Çünki Tünzali Ağayeva bayaq sən dediyin kimi sakitdir, sakitliyini saxlayır. Mövqeyi var da. Heç bir yeni işi, yəni hit olacaq yeni bir işi yoxdur. Və kimsə Tünzali Ağayeva haqqında nəsə danışmalıdır, nəsə yazmalıdır da. Ona görə də, bilirsən, başqa heç bir öndə olacaq hazırda bir şey olmadığına görə bugün jurnalistlərimiz, ümumiyyətlə sosial şəbəkələr onun geyimini müzakirə edir. Yəni sən tamaşaçıya nə versən onu alacaqsan. Söz məsələsi o tamaşaçı onu vermir axı, o sadəcə paylaşır. Axı danışmaq istəyirlər. Götürənlər götürür, danışırlar. İfaçı haqqında nəsə danışmaq istəyirlər. Təzə mahnısını çıxartsa, təzə mahnısını danışacaqlar. Təbii ki, Tünzali Ağayevanın sənətlərinə mən böyük hörmətim var. Çox gözəl musiqiçidir, çox gözəl bəstəkardır. Çox gözəl, əlbəttə savadlı ifaçıdır. Və ümumiyyətlə bir şey dediyim, Tünzali Ağayeva ümumiyyətlə sənətə belə
geyimini müzakirə etdirərək gəlib. İlk dəfə başı bağlı. Bax onunla bağlı məsələn bir şey deyim mi? Müsahibələrin birində bu yaxında demişdi ki, mənim bu açıq-saçıq geyimlərimlə bağlı deyirlər ki, başı bağlı gəldi, sonradan açıq-saçıqa keçdi. Hətta belə bir açıqlaması olmuşdu ki, bir açıqlama olmuşdu ki, mən hicabda gəlməmişdim. Əlbəttə ki, bu bir imici idi. O sadəcə belə deyək də, nə deyirlər ona, bir geyim tərzi idi. Hə. Ya bu bir əslində bu bir imici idi, bəli. Amma yəni adam ilk səhnəyə gəldiyi gündən də özündən danışdırmağı bacarır. Bəli, bəli. Elə indi də geyimlərlə danışdırmağı bacarır. Ümumiyyətlə, hər dövrlərdə Tünzalə Ağayeva belə deyək, dinlənilən ifaçıdır və öz tərzi var sadəcə onun tərzini dinləyənlər var. İnşallah ki, yeri mahnılar təqdim eləsin, mahnılarını dinləyək. Böyük məmnuniyyətlə, bir neçə, bir iki mahnısı var ki, Tünzalə Ağayevanı çox sevirəm, o da köhnə mahnılarda, təzə heç nəyini görmürəm, amma izləyirəm, görmürəm, ha. Əməkdar artist Ruhəngiz Allahverdiyevadan xəbər var. Səhnəmizin Barbisi. Bəli, yəni o ad ona həqiqətən yaraşır da yəni. Geyimlərinə bəli. Geyimləri falan. Əməkdar artist Ruhəngiz Allahverdiyeva qızlarının oğurlanması ilə bağlı açıqlama verib. Elgizlə izlə verişlə danışıb Ruhəngiz Allahverdiyeva bu barədə. O bildirib ki, bununla bağlı heç bir şikayət eləməyib. Evimdə nə brilliantım var idisə, hamısı oğurlandı. O qədər də çox deyildi. Özü də onları öz zəhmətimlə almışdım. Qızları mənə hansı bir kişi bağışlamamışdı və ya almamışdı. Millətimin toylarına gedib pul qazanıb, qəpi-qəpi yığıb brilliantları almışam. Oğurluqla bağlı polisə şikayət etməmişəm. Onları kim götürübsə rahatlıqla yeyə bilməyəcəyim. Mən bir söz demək istəyirəm. Yanlış anlamayın. Rəngiz Allahverdiyevanın bir çıxmasın, kafasından istəyirəm, o rahat kafasından şikayət etməmişəm. Kim götürüb götürsün, yesin, içsin, halal eləmirəm, amma... Nə bilirəm, mən biraz bu məsələyə inanmadım, eyim. Bilmirəm, subyektiv fikrimdir, mən inanmadım. Düşünürsən ki, özün reklam məqsədlidir. Məncə əslində elədi, yəni subyektiv fikrimdir, daha demirəm elədi. Amma bir şey deyim, sənə... Amma Rəngiz Allahverdiyevada, yəni son 10 ildə götürsək, yəni yeni bir mahnı təqdim eləməyən ifaçlar. Təbii ki, o vaxtı da heç hansı mahnı təqdim eləmişdi. Rəngiz Allahverdiyev hər zaman sadəcə geyimləri ilə yadda qalıb və geyimlərin özü tikməklə yadda qalıb və bir ara bir ev istəyirdi ki, geyimlərimi qoymağa ev lazımdır mənə. Sadəcə o geyimləri ilə gündəmdə olub Rəngiz xanım, demək olar ki, bir dənə, iki dənə mahnısı vardı Rəngiz xanımın. Mən daha çox Rəngiz xanımı görürdüm, şov, daha doğrusu toylarda görürdüm. Toylara yarım saatlıq gəlib gedirdi. Ondan başqa, yəni belə bir ciddi hətta və biz, böyük tədbir və layihələrdə görməmişəm. Mən bir iki gün bunların üçün Rəngiz xanımla birlikdə idi. Toydan çıxmışdı, dedi ki, o qədər əziyyət çəkirəm ki, yəni bir gündə bir neçə toya gedirəm, bir neçə şadlıq saraylarında çıxışım olur. Yəni çox yorğun gəlirəm də. Əlbəttə ki. Yəni düşünürəm ki, indi adam artıq elə bir dövrədə ki, pul qazanır da. Rəngiz Allahverdiyeva ümumiyyətlə toy ifaçısıdır və mən bilirəm ki, ümumiyyətlə Bakı kəndlərinin toylarında xanımlar olan... Digər xarici ölkələrdə də çox o toylarda olub, o gün danışdı, söhbət elədi. Məclislərdə çox yaxşı iştirak eləyirdi orada. Məsələn, deyim, onun yetərə qədər sevirlər, ha, yəni. Əlqərəz. Bu həftə mövzularımız bu qədər idi. Qazı şov-biznes necə idi səncə? Bu həftə çox sakitlik, çox durğunluq idi. İnşallah ki, önümüzdəki həftə daha məhsuldar həftə olar və bəli, bizim müzakirə eləməyimiz üçün bizə daha gözəl mövzular təqdim edəyərsiniz. Bizim ifaçılarımız çox yığıblar, özlərində çox çərçivəyə salıblar. Gedir. Həm tənbəlləşiblər, həm çox çərçivəyə salıblar, həm hər şeydən narahatdırlar, bütün iradı qəbul etmirlər, tənqidə qulaq asmırlar. Sənə bir şey deyim, ilk gün bu iradlarla bağlı mənə də çox zənglər gəlir, çox ifaçılar zəng gəlir sənə deyim. Mən önəmsəmirəm, inanırsan. Heç önəmsəmirəm, yəni kimsə zəng gəlib mənə deyəndə ki, niyə belə oldu, yəni... Əslində, bu təhdid falan eləmirlər. Yəni, elə ifaçılar var ki, həqiqətən də yığır və mən o adamı tənqid eləmişəm, ha. Yığır mənədir ki, sən tənqidlərin üçün ürəyə gedir. Bu başqa məsələ, o tənqidi qəbul eləyə bilən həqiqi ifaçılardır. Sağ olaşaq mı? Məli, sağ olaşaq. İnşallah önümüzdəki həftədə Astar Show-nu izləməyi unutmayın. Sağ olun, salamat qalın. Videonu paylaşın, bəyənin və dostlarınıza göndərin. Hər halda yenidən görüşəcəyik, növbəti həftədə görüşmək ümidi ilə. Hələlik.